Şəkəran kəndinin adının manasına baxsaq, Şəkəran sözünün manası Şəkun, Şiyaların evləri deməkdir. Şiya tariqətdir, Qa isə yəni ev, on isə cəm çəkilçisidir. Yəni Şiyaların evləri deməkdir. Şəkəran kəndinin qədim adlarından biri də, yəni axbarnamada göstərildiyi kimi Pütəsərdir. Pütəsər naxışlı başlar deməkdir, yəni qızıl başlar deməkdir. Səfəvilər dövlətində onların qoşunlarında olan müridlər və mürşidlər 12 imamın rəmzi olaraq öz başlarına yaşıl qırmızı zulaqlı çalma papaqlar qoyardılar ki, bu da uzaqdan, yəni çoxlu dəstəyə baxanda bu naxış kimi görünərdi. Ona görə də ətraf kəndlərin əhalisi bu kəndə Pütəsər deyərdi.